Qeyd edə bilərik ki, Qarabağımızda, Şərqi Zəngəzurumuzda sözlə ifadə oluna bilməyəcək tərzdə geniş miqyaslı bərpa, quruculuq işləri aparılır. Torpaqlarımız minalardan, digər partlamamış hərbi sursatlardan təmizlənir, yeni infrastruktur yaradılır və keçmiş məcburi köçkün soydaşlarımızın öz doğma torpaqlarına qayıdışı üçün Azərbaycan dövləti tərəfindən hər cür şərait yaradılır. Belə ki, bugünədək artıq 85 mindən çox soydaşımız Qarabağda və Şərqi Zəngəzurda məskunlaşıb, müxtəlif sahələrdə fəaliyyət göstərir, təhsil alır və təbii ki, bu göstəriciyə məcburi öz doğma torpaqlarına qayıdan məcburi köçkünlərlə yanaşı, eyni zamanda müxtəlif bərpa, quruculuq layihələrində çalışan, həmçinin dövlət qurumlarının yenidən təsis edilmiş bölmələrində, şöbələrində çalışan soydaşlarımız da aiddir. Böyük qayıdış salnaməsi artıq 41 yaşayış məntəqəsində başlanıb və təbii ki, növbəti aylarda, növbəti illərdə böyük qayıdışımızın coğrafi arealı daha da genişlənəcək və bu proses daha böyük vüsətlə davam etdiriləcək.